Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tufanına görə ölkədə həyəcan təbili çalınıb, 8000 insan təxliyə edilib. Xarici media istinadən verdiyi xəbərə görə qısa müddətdə qasırğaya çevrilməsi gözlənilən İdaliyaya tufanı artıq ölkə ərazisində yağıntılara səbəb olub. Bundan əlavə, sürəti saatda 140 km çatan küləyin dəniz sahilində yüksək dalğalar yaradacağı və alçaq ərazilərdə dənizin daşmasına səbəb olacağı bildirilib. Bugünə qədər riskli bölgələrdə yaşayan 8000 vətəndaşın təxliyə edildiyi ölkədə bu rəqəmin yaxın saatlarda arta biləcəyi düşünülür.